Ordumuz dövlətimizin dayağı, xalqın güvənc yeri və qürurudur. Bugün vətən keşiyində əzmlə dayanan müsəlləh əskər isə dövlət tərəfindən hər tərəfli şəraitlə təmin edilir. Füzuli rayonu ərazisində dislokasiya olunmuş hərbi hissədə olarkən bunun bir daha şahidi olduq. Gündən günə hərbi qulluqçularımızın yaxşılaşan sosial məişət şəraiti, ordunun maddi texniki təminatı dövlətin öz ordusuna verdiyi qiymətin bariz nümunəsidir. Hərbçilərin sosial məişət şəraiti daim diqqət mərkəzində olan məsələlərdən biridir. Məhz vətən müharibəsindən sonra da bu istiqamətdə mühüm addımlar atılıb. Belə ki, işğaldan azad olunan ərazilərdə, dislokasiya olunmuş hərbi hissələrdə müasir standartlara cavab verən obyektlər tikilib. Belə ki, dərs otaqları, ideoloji otaqlar, yataqxanalar, camaşırxana və digər mühüm obyektlər tikilib. Bir sözlə, hərbçilərin zəruri ehtiyaclarının ödənilməsi, o cümlədən döyüş təminatının, döyüş tapşırıqlarının yerinə yetirilməsi üçün hər tərəfli şərait yaradılıb. Əskər yataqxanası, müxtəlif təyinatlı anbarlar, dərs, ideoloji və digər otaqlar yüksək səviyyədə xidmət üçündür. Əskərlərimizin asudə vaxtlarının səmərəli təşkili də diqqətli olan məsələlərdən biridir. 9 ayda artıq hərbi qulluqçuyam. Günümüz günün nizam qaydasıyla keçirilir. Asudə vaxtlarımızda solüstü oyunlar, məsəl üçün şahmat, şaşki və fərqli kitablar falan oxuyuruq. Şərait baxımından hər bir şeyimiz təzə, yeni yataqlarımız, bərbərimiz var. Gigiyenik tərəfdən hər bir şeyə də riayət olunur. Günümüz adətən günün nizam qaydasına uyğun olaraq aparılır. Səhər idmanıdır, səhər yeməkdir, dərs vaxtıdır, fiziki hazırlıqdır, atış məşqləridir və s. Asudə vaxtlarımızda həftə içi demək olar dərslərdə, atışlarda iştirak edirik. Asudə vaxtlarımız üstü oyunlarla, kitab oxumaqla və s. belə. Hərbi qulluqçular üçün idman zalı tikilib, həmçinin idman şəhərciyi salınıb. İdman zalında hərbi qulluqçuların məşq etmələri üçün müxtəlif avadanlıqlar quraşdırılıb. Bura qaçış aparatı, velotrenajorlar, ağırlıq qaldırma aparatları, qantellər, sinə aparatları, boks aparatları və digər avadanlıqlar daxildir. Saat 5-dən 6-ya qədər əskərlər idman vaxtında idmanla məşğul olurlar. Nəticələri, nailiyyətləri çox şükür ki, var. Ordumuzun adını hər zaman qaldırırıq, hər zaman fəxr edirik ki, biz bir Azərbaycan əskəriyik, bir Azərbaycan ordusunun mənsubuyuq. Mən fəxr edirəm ki, Azərbaycan ordusunda xidmət edirəm. Təkcə burada deyil, gələcəkdə də işğaldan azad olunmuş ərazilərdə yeni hərbi hissələrin salınması və hərbçilər üçün yüksək şəraitin yaradılması, o cümlədən keçirilən təlimlər döyüş hazırlığının yüksəldilməsinə öz müsbət təsirini göstərəcək. Şəxsiyyətin gündəlik həyat fəaliyyəti ilə, o cümlədən məişət şəraiti ilə birlikdə tanış olduq və demək olar ki, çox, necə deyim, yüksək səviyyədə hər şey təşkil olunub, şəxsiyyətin məişət şəraiti çox gözəldir, hərbi hissədə tanış olduğumuz döyüş hazırlığı məşqələri göstərir ki, biz ali təhsil ocaqlarında eynisilə yeni təhsil olunmuş hərbi hissələrdə əsas ikinci vətən müharibəsinin praktikasını nəzərə alaraq, eləcə də Cənab Ali Başkomandanın göstərişi və sərəncamları ilə Cənab Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına görə vətən müharibəsinin praktikasını nəzərə alaraq yeni döyüş üsulları, yeni döyüş növləri tətbiqi ilə müasir gələcək döyüşlərə müvəffəqiyyət qazana biləcək şəkildə təlimlər keçirilir. Sosial məişət şəraiti ilə yanaşı şəxsi heyətin döyüş hazırlığının yüksək səviyyədə saxlanılmasına da diqqət yetirilir. Hərbi qulluqçulara tədris planına uyğun olaraq müxtəlif məşğələlər keçirilir. Bunlar atəş, artilleriya və mühəndis istehkam hazırlığıdır. Şəxsi heyətin sosial məişət şəraitinin yaxşılaşdırılması, döyüş hazırlığının yüksək səviyyədə saxlanılması istiqamətində işlər davamlı xarakter daşıyır və infrastrukturun yaradılması üçün lazımi addımlar atılır.